Salam, hər vaxtınız xeyir olsun dəyərli şagirdlər. Bugün mən sizə Azərbaycan dili deyim birinci hissə vəsaitindən saitlərin növləri və tələffüzə aid olan testlərin izahını verəcəm. Keçək testlərimizə. Birinci testimiz belədir. Deyir ki, hansı cərgədəki sözlərdə uzun tələffüz olunan sait vardır? Baxaq. A variantında ekran uzun tələffüz olunmur. Gedir. Ona görə bu cərgə getdi. B variant əbədi. Əbədi uzun tələffüz olunur. Əbədi. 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 Əvvəl. Əqrəb. Əqrəb uzun tələffüz olunmur. Ona görə B variantı gedir. C variantı ədavət. Burada ədavət A uzun tələffüz olundu. Ərazi. Ərazi. Ərazi A uzun tələffüz olundu. Daha sonra ədalı. A uzun tələffüz olundu. Sonra əlavə. Burada da uzun tələffüz olundu. Deməli, A uzun tələffüz olundu daha doğrusu. Deməli, hamısında ədavət A uzun tələffüz olundu. Sonra ərazi uzun tələffüz olundu. Ədalı uzun tələffüz olundu. Əlavə uzun tələffüz olundu. Ona görə də cavab variantımız olacaq C variantı. İkinci testimizə baxaq. İkinci testimizdə deyir ki, sözlərin hansında uzun tələffüz olunan iki sait səs var. Bizdən iki sait deyir. Biz qaydaya əsasən bilirik ki, anə yanə tərkibində olanda anə yanə. Bu olurdu, iki sait uzun tələffüz olunurdu. Tərifnamə, tərifnamə. Görürsünüz burada. Tərifnamə, anə yanə. Burada var. Məsəl üçün, Füzuliyanə, sonra dəvətnamə. Bu tipli sözlər var idi ki, burada iki sait uzun tələffüz olunurdu. Anə, yanə, namə. Bu tipli sözlər tərkibində var idisə, iki sait uzun tələffüz olunurdu. Və burada da namə sözü tərkibində var. Həm də burada tərifnamə. Tərifnamə. Artıq burada A ilə Ə uzun tələffüz olundu. Deməli, tərkibində 2 sait uzun tələffüz olunan olacaq bizim Y variantımız. 2 sait olan olacaq Y variantı. Qiraətxana. Burada bir dənədir. Afərin. Bir dənədir. Leytinat. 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 Bir dənədir. Ona görə getdi. Doğru cavab olacaq Y variantı. Üçüncü sualımıza baxaq. Üçüncü sualımızda deyir ki, hansı sözlərdə uzun tələffüz olunan sait işlənmişdir? Malik. Malik sözündə A uzun tələffüz olunur. Malik. Biri 1. Rütubət. U uzun tələffüz olunur. 2. Masa uzun tələffüz olunmur. Telefon uzun tələffüz olunmur. Murad uzun tələffüz olunmur. Füzuli. Burada isə U uzun tələffüz olundu. 6. Təbii. Biri düşür, inin, biri uzanır. Biz bilirdik, qoşa saitli sözlərdə iki saitdən biri düşürdü, biri uzanırdı. Burada da təbii sözündə biri düşür, biri uzanır. Ona görə də cavab variantımız 1, 2, 6, 7. B olacaq. 4-ə baxaq. Hansı sözdə uzun tələffüz olunan sait işlənmişdir? Məhsul sözündə uzun tələffüz olunmur.
Qovun sözü uzun tələffüz olunmur. Musa uzun tələffüz olunmur. Qulu uzun tələffüz olunmur. Burada cavab olacaq nümunə sözüdür ki, nümunə. Nümunə sözündə u uzun tələffüz olunacaq. Doğru cavabımız olacaq C variantı. 4-də. 5-ə baxaq. Hansı sözdə uzun tələffüz olunan sait işlənmişdir? Şəkil sözündə uzun tələffüz olunmur. Həzin sözü uzun tələffüz olunmur. İnək sözü uzun tələffüz olunmur. Xizək sözü uzun tələffüz olunmur. Amma burada xəzinə sözü uzun tələffüz olunacaq. Olacaq xəzinə. Bunu xəzinə. Xəzinə. Burada i uzun tələffüz olunacaq. Mən səhv yazdım. Xəzinə. İ uzun tələffüz olunacaq. İ. Doğru cavabımız olacaq A variantı. 5-də. 6-da. Sözlərdən birində uzun sait ikinci hecadadır. Baxaq. Heyrətamiz. Burada A uzun tələffüz olunacaq. Heyrətamiz. A uzun tələffüz olundu. 1, 2, 3-cü hecadadır. Bizə ikinci heca lazımdır. Getdi. Sima. İ uzun tələffüz olundu. Birinci hecadadır. Bizə ikinci heca lazımdır. Getdi. Yadigar. Birinci hecadadır. Bizə ikinci heca lazımdır. Getdi. Cadugar. Birinci hecadadır. Cadugar. A uzun tələffüz olunur. Birinci hecadadır. Getdi. Kimyager. A uzun tələffüz olundu. Və ikinci hecadadır. Deməli cavab olacaq Y variantı. 7-ci sual. Uzun saitli sözlər cərgəsini müəyyən edin. Mirvari. A uzun tələffüz olunur. Səmimi. İ uzun tələffüz olunur. Natavan. A uzun tələffüz olunur. Deməli, mirvari, səmimi, natavan. İfadə A uzun tələffüz olunur, amma kitabxanada uzun tələffüz olunan yoxdur. Mətanət A uzun tələffüz olunur, çinarda uzun tələffüz olunan yoxdur. Rahat olduğu kimidir. Nizami. Nizami uzun tələffüz olunur. Heca uzun tələffüz olunmur. Rahat da uzun tələffüz olunmur. Stat uzun tələffüz olunmur. Doğru cavab olacaq A variantı. Mirvari, səmimi, natavan. 8-ci sualımıza baxaq. Deyir ki, uzun saitli sözləri müəyyən edin. Həyat sözü uzun tələffüz olunmur. İnşaat. Burada uzun tələffüz olunur. İnşaatda A'nın biri düşür, biri uzun tələffüz olunur. İkini götürdük. İsim sözü olduğu kimidir. Uzun tələffüz olunmur. Getdi. Mübtəda sözü olduğu kimidir. Uzun tələffüz olunmur. Getdi. Əmtə. Biri düşür, biri uzanır. 2 ədəd. Biri 5'dir. Mötəbər. Mötəbər. Ö uzun tələffüz olundu. Altını saxladıq. Həzin. Həzində isə uzun tələffüz olunan yoxdur. Doğru cavabımız 2, 5, 6 olacaq. Y variantı. 9-cu sual. Cərgələrdən birində bütün sözlərdə qapalı sait uzun tələffüz olunur. Aha. Bizə deyir qapalı sait uzun tələffüz olunur. İlk öncə qapalı saitləri yazırıq. Qapalı saitlər I, İ, U, Ü'dür. İndi baxaq. Ad, bad. Burada A uzun tələffüz olunur. Biri düşür, biri uzanır. Getdi. Azuqə. Burada A uzun tələffüz olunur. Bu isə qapalı yox, qalındır. Getdi. Cənubi. U uzun tələffüz olunur. Baxıb görürük ki, qapalıdır. Müsibət. Müsibət. İ uzun tələffüz olunur. Baxıb görürük ki, qapalıdır. Qənimət. İ uzun tələffüz olunur. Baxıb görürük, qapalıdır. Abı. Görürsünüz, burada uzun tələffüz olunan yoxdur. Daxili. A uzun tələffüz olunur. Bu isə qapalı yox, açıqdır.
Ona görə də 9-cu sual cavabı olacaq C variantı. 10-cu sual. Hansı sözdə uzun tələffüz olunan bir sait vardır? Biz demişdik ki, anə, yanə, namə bu tipli sözlər varsa sözün sonunda 2 dənədir. Burada da malikanə və amiranə. Baxın, görürsünüz. Malikanə 2 dənə A uzun tələffüz olunur. Ona görə gedir. Bizə lazımdır bir sait. Amiranə 2 dənə A uzun tələffüz olunur. Birinci A-nın bu sağa amiranə gedir. Sonra C variantına baxırıq. Nalayiq. Burada A-la, Na'dakı A-la, La'dakı A uzun tələffüz olunur. Ona görə getdi. Naməlum. Burada da A-la Ə uzun tələffüz olundu. Ona görə getdi. Amma la məkan sözündə məkansız mənasındadır. La məkan sözü. Buraya yazaq. La məkan. La məkan. La məkan sözündə A uzun tələffüz olunur. Bir dənə uzunma var. Cavab olacaq A variantı. 11. Hansı sözdə hansı sözdə uzun tələffüz olunan bir sait vardır? Bizə deyilir anə, yanə olanda 2 sait olur. Görürsünüz, şairanə, anə, yanə var. 2 dənədir. Şairanə. Mərdanə. Burada da 2 dənədir. Adilanə 2 dənədir. Sabiranə 2 dənədir. Yəni şairanə 2 adı. Mərdanə, mərdanə. Bunu saxladıq, mərdanəni. Mərdanə bir dənədir, bir dəqiqə gözləyin. Mən bunu səhv dedim. Sabiranə 2 dənədir. Bir adı, bir adı. Sonra adilanə 2 dənədir. 2 adı. Acizanə 2 dənədir. Amma mərdanə sözündə bir dənə adı. Köşdə uzanma yoxdur, şəkilçi də var. Yəni mərd sözü mərdanə. Burada anədə bir dənə uzanma var. Şairanə 2 uzanma, sabiranə 2 uzanma, adilanə 2 uzanma, acizanə 2 uzanma. Amma mərdanə sözündə bir uzanma. Doğru cavab olacaq D. 12-ə baxaq. Cərgələrdən birində bütün sözlərdə uzun tələffüz olunan qapalı sait vardır. Aha. Qapalı saitləri yadımıza salırıq ilk öncə. Bizə qapalı saitin uzun tələffüzünü soruşur. Qapalı saitlər 4 cür yazılan şəkilçi idi. I, U, Ü. Baxırıq. Küzə. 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 Burada uzun tələffüz olunur. Qapalıdır. Ərazi. Ərazi. Burada A uzun tələffüz olunur. Bu qapalı yox, açıqdır, çıxır. Təsadüfən. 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 Burada A uzun tələffüz olunur. Sonra incə. Uzun tələffüz olunan yoxdur. İncə. Kubok. Aqibət. Uzun tələffüz olunur. A bunlarda yoxdur. Getdi. Bivəfa. İ uzun tələffüz olunur. Baxıb görürük. İ qapalıdır. Xəlifə. İ uzun tələffüz olunur. Baxıb görürük. İ qapalıdır. Səbuhi. Səbuhi. U uzun tələffüz olunur. Səbuhi. U uzun tələffüz olunur. Baxıb görürük ki, bu da nədir? Bu da qapalıdır. Həqiqət. Burada i uzun tələffüz olunur. Qapalıdır. Abırlı. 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 Burada yoxdur. Gümüş yoxdur. Abırlı. Abırlı.
gümüş. Burada yoxdur. Bunlar çıxır. Cavab olacaq D variantı. Bir vəfa, xəlifə, səbuhi. 13. Cərgələrdən birində bütün sözlərin uzun tələffüz olunan qapalı sahət. Yenə də qapalı sahət soruşur. I, U, Ü. Uzun tələffüz olunsun. Daxili. Burada A uzun tələffüz olunur. Məruzə. Burada Ə uzun tələffüz olunur. Asiman. Asiman. Bu da gedir. Xüsusi. Uzun tələffüz olunur. Xüsusi. Musiqi. Uzun tələffüz olunur. Təriqət. İ uzun tələffüz olunur. Xüsusidə U uzun tələffüz olundu. Baxıb görürük qapalıdır. Musiqi U uzun tələffüz olunur. Baxıb görürük qapalıdır. Təriqət İ uzun tələffüz olunur. Baxıb görürük İ də qapalıdır. Deməli cavab olacaq D variantı. Y variantında mədən, mötərəzi, bunlarda mədən, mötərəzi, memar, bunlarda isə qapalı deyil. Bunlarda isə açıqdır. Doğru cavab olacaq D variantı. 14. Hansı sözdə uzun tələffüz olunan iki sahət var? Yenə də A-nə, yanıya baxacaq. Nümunə bir dənədir. Şərait, şərait, şərait. Uzun tələffüz olma yoxdur. Şərait. Şərait. Tənqidi uzun tələffüz olunan var. İdi burada bir dənədir. Səadət olduğu kimidir burada. Cavab olacaq alimanə, alimanə, alimanə. Həm A uzun tələffüz olunacaq, həm də digər A. 2 dənə A. İkisi də uzun tələffüz olundu. Bizə də 2 sahət lazım olduğu üçün cavab olacaq B. 15. Hansı sözdə uzun tələffüz olunan 2 sahət var? Yenə də eyni məsələdir. A-nə, yanı şəkilçisi. Avtomatik cavab görürük ki, C-dir. Amma opsilərdə baxırıq. Xaincəsinə. Burada bir dənədir. A. Fövqəladə. Burada bir dənədir. A. Yüngülvari. Burada bir dənədir. A. İqamətgah. İqamətgah. Burada da bir dənədir. A. Deməli cavab olacaq malikanə. 2 dənədir. Cavab C. 16-ya baxaq. Hansı dərəcədəki sözlərin yalnız birində uzun tələffüz olunan sahət vardır? Birində. Deməli bu sözlərdən yalnız birində uzun tələffüz olunacaq, ikisində isə uzun tələffüz olunan sahət olmayacaq. Təcili. Burada görürsən bir dənə var. Qasid 2 dənə var. Bizə biri lazım olduğu üçün burada 2 dənə var. Getdi. Şikayət bir dənə var. Heca uzanma yoxdur. Ənənə uzanma yoxdur. Burada bir dənə var. Bizə də bir dənə lazım idi. Ona görə cavab B-dir. Katib bir dənə. Siyasət 2 dənə. Elan 3 dənə. 3 dənə var. Bizə bir dənə lazımdır. Getdi. Həmrəllik yoxdur. Sürət bir dənədir. Çarə bir dənə. Oldu 2 dənə. Getdi. Dirçəliş yoxdur. Mədəniyyət bir dənə. Tərcümə bir dənə. Oldu 2 dənə. Getdi. Mədəniyyət və tərcümə. Bizə lazım idi. Yalnız birində uzun tələffüz olunan sahət var. A variantında təcili, qasid 2 dənədir. C variantında katib, siyasət, elan 3-ündə də uzanma var. D-də həmrəllik, sürət və çarə 2 dənədir. Y-də dirçəliş, mədəniyyət və tərcümə. Burada da 2 dənədir. Amma B-də bir dənədir. Bir dənə şikayət sözündə uzanma var. Heca və ənənə sözündə uzanma yoxdur. Doğru cavab 16 olacaq B. 17. Hansı sözdəki qalın, dodaqlanan, qapalı sahət uzun tələffüz olunur? Aha. Deməli, həm qalın olacaq, həm dodaqlanan olacaq, həm də qapalı olacaq. Baxaq. Texnikum. Texnikum. Burada uzun tələffüz olunan yoxdur. Texnikum getdi. B-də Nəsimi. İ uzun tələffüz olunur. Nəsimi. İ qalındır. Xeyr, qalın deyil. İ incədir. Ona görə getdi. C-də Xaqani. Xaqani. A uzun tələffüz olunur. A qalındır. Qalındır. Dodaqlanandır. Xeyr, dodaqlanan deyil. Getdi. D-də
Müsavat. A uzun tələffüz olunur. Qalındı, qalındı. Dodaqlanandı, xeyr, dodaqlanan deyil. Getdi. Səbuhi. Uzun tələffüz olunur. Qalındı, qalındı. Dodaqlanandı, dodaqlanandı. Qapalıdı, qapalıdı. Doğru cavabımız olacaq Y variantı. Deməli, U burada həm qalın, həm dodaqlanan, həm qapalı. 17. Tərkibində uzun tələffüz edilən sait vardır. Kamal. Uzun tələffüz olunmur. Kitab. Uzun tələffüz olunmur. 1-4 getdi. 1-4 getdi. Bizim B ilə D'miz getdi. Laləzər. Uzun tələffüz olunur. Daimi. A uzun tələffüz olundu burada. Daimi. Sonra. Laureat. Laureat. Laureat olduğu kimi uzun tələffüz olma yoxdur. Qrup. Uzun tələffüz olma yoxdur. Xüsusi. Uzun tələffüz olunur. 7. Əhatə. Ə uzun tələffüz olunur. 8. Fizik. Uzun tələffüz olunma yoxdur. Cavabımız 2, 3, 7, 8. Cavab C. 19. 4 məqamda qalın, açıq dodaqlanmayan saitin tələffüz edildiyi sözü müəyyən edin. Aha. Bizdə deməli bir sait olacaq ki, bu 4 məqamda qalın, açıq dodaqlanmayan saitin tələffüz edildi. Yəni burada bir saitimiz 4 məqamda uzun tələffüz olunacaq. Astronomiya. Astronomiya. Burada o'dur. Morfologiya getdi. Magnitofon. Orfografiya. 4 məqamda qalın, incə. 4 məqamda qalın, açıq dodaqlanmayan saitin tələffüz edildiyi sözü müəyyən edin. Aha, deməli burada deyir ki 4 məqamda qalın, açıq dodaqlanmayan saitin tələffüz edildiyi sözü müəyyən edin. 4 məqamda qalın, açıq dodaqlanmayan. Deməli, qalın A, I, O, U'dur. Bunların içində açıqlar deməli A olacaq ki, A həm qalındır, həm açıqdır, həm də dodaqlanmayandır. Deməli, A olacaq, həm qalın, həm açıq, həm də dodaqlanmayan. İndi baxaq. 4'ü də A olmalıdır. Bu tələffüz olunur astronomiya olacaq. Astronomiya. Astronomiya olacaq 1A, 2A, 3A. 3 dənə A gedəcək. Sonra B variantı olacaq. Aratoriya. Aratoriya. Bu A olacaq. Aratoriya. Deməli, burada olacaq aratoriya. Bu da getdi. 3 dənə olacaq. Burada olacaq morfologiya. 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 3 dənə A var. Bizə 4 dənə A lazımdır. Bu da getdi. Magnitofon. Magnitofon. Bu da A'dır. Olacaq magnitofon 2 dənə A. Getdi. Burada olacaq orfografiya. Deməli 1A, 2A. O A'ya keçdi. 3A. Bu da O keçdi. 4A. Deməli 4 dənə A. 4 dənə. Bizə 4 məqamlı dediyi üçün 4A olduğu üçün cavabımız olacaq Y variantı. 20-ci sual. Eylər Venn diaqramına əsasən qapı sözündəki saitlərlə bağlı doğru fikri müəyyən edin.
Baxaq. A və I saytı. Birə baxaq birinci. Deyir A qalındır. Bəli, doğrudur. A qalındır. Amma ikinciyə baxaq. I-yə baxaq. I da qalındır. Deməli A da qalındır, I da qalındır. Bu harda olmalıdır? Hər ikisinin ortaq nöqtəsi. Ortada olmalıdır. Burada. Bir olmalıdır ortada. Bir burada yazılıb deyə biri götürmədik. Deyir açıqdır. Qapı sözündə səhvdir. Deyir dodaqlanmayandır. Bəli, A və I dodaqlanmır. Hər ikisi də dodaqlanmır və ortada yazılıb. Doğrudur. Biri olacaq 3. Deməli, biri olacaq 3. Sonra. Aha, burada mən bunu səhv dedim. A ilə I həm də açıq idi axı. A açıqdır. Deməli, A açıqdır və bir tərəfdə yazılıb. Ona görə 2-ni də götürəcək. A ilə I qapalıdır. Ortada yazılmalıydı. Ona görə 1 getdi. A açıqdır. I qapalıdır. A bu tərəfdə açıqdır yazılıb. Doğrudur. Götürdük. Bu olacaq 2. İkisi də dodaqlanmayandı. Ortaya yazılıb. Götürdük. Sonra I qapalıdır. I qapalıdır. Doğrudur. Qapalıdır. 4. 4'ü götürdük. Uzun tələffüz olunur. Səhvdir. Burada uzun tələffüz olunma yoxdur. Cavab olacaq 2, 3, 4. Bir də deyirəm. Baxın. Bu sualda hər ikisinin aid olan xüsusiyyət ortaya yazılacaq. Tək A-ya aid olanlar 1-ə yazılacaq, tək I-ya aid olanlar 2-yə. İndi baxaq. Deyir A qalındır. Bəli, doğrudur. A qalındır. Amma I-da qalındır axı. Bu hər ikisinə aiddir. Ona görə ortada yazılmalıydı. Bunu biz doğru kimi götürmürük. 1 getir. 2. A açıqdır. Doğrudur. A açıqdır. I isə qapalıdır. Deməli A açıqdır. Bu tərəfə yazılıb. Götürdük ona görə 2-ni. Dodaqlanmayandır. Ortada yazılıb. Yəni hər ikisinə aiddir. A da dodaqlanmayandır. I da dodaqlanmayandır. Doğrudur. Götürdük bunu. Sonra deyir qapalıdır. Qapalıdır. Yalnız I qapalıdır. A qapalı deyil. 4 doğrudur. Götürdük bunu. Uzun tələffüz olunur. Xeyr, I uzun tələffüz olunmur. Bu səhvdir. Ona görə götürmədik. Cavab olacaq 2, 3, 4. Bu qədər.